Medya TV'nin məlumatına görə Fransa'da 17 yaşlı gənc polis tərəfindən öldürüləndən sonra ölkədə başlanan ixtişaşlar ara vermir. Etirazçılarla polislərin toqquşması nəticəsində 250-yə yaxın hüquq mühafizə əməkdaşı yaralanıb. 667-dən çox şəxs saxlanılıb. Qarşılıqlıq nəticəsində çoxlu sayda binalar və avtomobillər yandırılıb. Fransanın Nanter şəhərində yolda dövrü yoxlama zamanı 17 yaşlı sürücünü güllələyərək öldürən polis məmuru nəzarətə götürülüb.